Salam, verilmiş sualımızın izahına baxaq. Müvafiq ardıcıllığın pozulduğu bəndi müəyyən edin. Faydalı qazıntılar və onların yerləşdiyi yataqların adı verilmişdir. Səhv olanı tapacağıq. Birinci faydalı qazıntımız alnitdir. Alnit, bəli, zəiflik, daşkəsən ərazisinə yayılıb. İkincisi, deməli, kvars qumlarıdır. Hökməli, Hacıvəlli, Abşeron ərazisində yayılıb. Üçüncüsü isə daş duzdur. Nehrəm, daş duz, bunlar Naxçıvan ərazisində yayılıb. Deməli, bu qızıl olacaq. Qızıl vejnəli Zəngilan ərazisində yayılıb. Bəli, doğrudur. Gördüyümüz bu şərti işarə molibdendir. Parağaçay, Diyaqçay, Ordubad ərazisindədir. Doğru. Bu isə gipsin işarəsidir. Gips də Goranboyda Ağcakənd yatağında yayılıb. Bu ifadəmiz də doğru. Dəmir filizi. Dəmir filizi Hamançay, Daşkəsən ərazisində yayılıb. Doğru. Polimetal, Kastaq, Balakən-Zaqatala ərazisində. Doğru. Bu isə kükürdün işarəsidir. Çıraqdərə, Toğanlı yatağında yayılıb. Doğru. Mis, Qaradağ, Gədəbəy ərazisində yayılıb. Doğru. Yenidən kvars qumları, Hacıvəlli, bayaq qeyd etdik, hökməli yataqları. Doğru. Bu isə barıtın işarəsidir. Çovdar yatağında yayılıb. Doğru. 5-ci bəndimiz səhv olacaq. Nəyə görə? Birinci qeyd olunan şərti işarə kükürdün işarəsidir. Ancaq verilmiş Göydərə yatağı xromit yatağıdır. Göydərə Kəlbəcər ərazisindədir. İpək xromit yatağı isə Laçın ərazisində. İkinci isə civə yatağıdır. Civə Ağyataq, Şorbulaq, Lötçay, Kəlbəcər ərazisində, Gilgəsçay, Narzanlı, Laçın ərazisində yayılıb. Ancaq verilmiş olan Ağdağ isə seolit faydalı qazıntısının yerləşdiyi yataqdır. Bu isə qalaydır. Amma Şaxtaxtı Tralvertin yatağıdır. Ona görə 5-ci ifadəmiz səhv olacaq. Doğru cavab Y variantı.